Növbəti kitab xülasələrimizdən birini sizə təqdim edirik. Bu gün mən, Nəzrin, Orxanla birlikdə Gary Keller və Jay Papasanla birlikdə yazdığı kitab The One Thing, yəni Yalnız Bir Şey kitabının xülasəsini sizə təqdim edirik. Deməli, bu gün əsasən 10 belə deyim, kitabda toxunan hissələr haqqında, yəni müzakirə aparacağıq. Və ilk hissənin adı The One Thing, yəni yalnız bir şey. Bu nə deməkdir, Orxan? Sənin də qeyd elədiyin kimi, Nəzrin, kitabın birinci hissəsi deməli, chapter one dediyimiz The One Thing adlanır, yəni yalnız bir şey. Yəni, bu nə etməkdir? Yəni, kitab mən öncə qeyd edirəm ki, biznes sferası üzrə yazılıb. Yalnız bir şey dedikdə, Gary Keller burada, yəni, hər hansısa bir insan həyatında uğurlu biznesmen və ya da kariyerə qurmaq istəyirsə, eyni zamanda yalnız bir işlə məşğul olmağı tövsiyə edir. Yəni, bu nəyə görə lazımdır? Bəzən mən özümdə məsələm olur. Biz eyni zamanda 3, 4, 5, 6 işləri görürük. İndi biz irəliyən dəqiqələrdə deyək ki, məsələn, bəzi böyük yarışçılar var ki, hətta onlar bunu belə deyək, bəyənirlər. Eyni zamanda iki biznes işi görmək. Amma Gary Keller-ə görə isə bu düz deyil. Tamamilə yanlışdır. İnsan yalnız fokusunu bir işə verməlidir və o bir işdə nailiyyət qazanıncaya qədər cəhdlərini eləməlidir. Bəs sizcə, məsələn, bu iş, tutaq ki, əgər bir insan istəmirsə yalnız bir işlə məşq olmaq, bir neçə işlə məşq olursa, amma bu işlər bir-birinə yaxındırsa bir sahədə, onda necə? İşlər bir-birinə yaxın ola bilər. Məsələn, bir insan ola bilər ki, məsələn, mən özüm deyirəm, mən təhsil sahəsi ilə məşğul oluram. Tutaq ki, biz, məsələn, bizim ingilis dili kurslarımız var, amma eyni zamanda, məsələn, kitab kurslarıyla ilgili. Bu cür, yəni, oxşar sahələr ola bilər. Amma gəlin belə deyək, tamamilə bir-birindən ayrı olan iki sahə götürək. Biri, tutaq ki, bir adam, necə deyək, mebel satır və eyni zamanda otelçiliklə məşğuldur. Bu, tamamilə bir-birindən ayrılır iki sahədir. Amma haradasa birləşir, mebel, otel. Və yaxud deyəmirək ki, bir elm adamı ola bilər və eyni zamanda bizneslə məşğul olmaq var. Qarikələr görə, yəni insan iki işlə eyni zamanda məşğul olduqda, onun avtomatik olaraq fiziki vaxtı çatmaq, ona görə produktiviti deyilər, məhsulları qaçama düşür. Məhsulları haqqında bir ayrı nöqtədən izah edəcək, yəni o başqa bir hissədir. Amma həm, yəni, məndə də hal-hazırda elədir, yəni həm grafik dizayn, eyni zamanda fashion dizayn, amma bunlar ikisi dizayndır, eyni zamanda dərd yazarı kimi fəaliyyət göstərirəm. Ona görə düşünürəm, bunlar bir-birinə yaxındır deyənə. Olar. Mən hələ ki, bir sahədə fokuslanmışam. Okey, ikinci hissə domino effekti qeyd edir və deyir ki, bir domino özündən 50% daha böyük dominonu yıxa bilər. Yəni, domino effekti nədir? Mən qısaca izləyəm, bu mənim kitabda ən sevdiyim hissələrdən biridir. Nəyə görə? Ümumiyyətlə, bu kitaba görə yox, verdiyim misallardan aydın olur ki, əslində domino effekti nə deməkdir? Hər bir domino özündən 50% böyük olan dominonu aşırtmaq gücünə malikdir. Məsələn, da ki, bir domino bu boydadır, bu buna dəyərsə aşar, növbəti domino bu boyda olsa, bu bunu aşırdar, növbəti domino bu boyda olsa. Yəni, qarikələ biznes üzərindən burada misal verir. Yəni, məsələ nədir? Məsələn, deyir ki, bir işə başlayanda təəssüflər olsun ki, insanlar böyük hədəflərdən yapırlar birinci. Məsələn, mən 1 ilə 1 milyon qazandım. Yəni, bu deyil, artıq real deyil. Yəni ki, məsələn, biz biznes sahəsində bir sahə götürək, tak edirəm, mən hədəfləyirəm ki, belə deyək, kitab oxumaq öz dəsində biznes sahəsində bir növüdür. Məsələn, mən deyə bilərəm ki, mən il ərzində hədəflərimdən biri budur ki, 30 kitab oxuyum, məsələn. Və bu 30 kitabda olan bütün o bilikləri mən praktik olaraq həyatımda istifadə edib, uğur qazana bilərəm. Və burada nədir? Mənim oxuduğum o kitablar, baxın, 30, bir ildən sonra belə deyək, oxuduğum bu 30 kitab məndə artıq yeni biznesi açmaq üçün bir karic nədirlər, bir cəsarət verəcək mənim üçün. Təkəmmür. Yəni, 50% özündən böyük olsa da, yəni biznesi açmaq hərada kitab oxumaqdan daha önəmli kimi görünə bilər bu anlamda. Ona görə, mən biznes açandan sonra bir ildən sonra ola bilsin ki, ikinci və üçüncü branşlar, yəni filiyalarını açıb. Görsün, yəni hər dəfə balaca o istedlər dediyimiz özündən 50% daha böyük uğurlar bizə gətirir. Və bu şəkildə bir davam eləsəniz, domino effekti kimi, yəni gələcək həyatınızın, belə deyək, məsələn, planlama etsə 25 ilində siz çox böyük uğurlar əldə edirsiniz.
Əslində, startup aləmində çox vaxt deyirlər, siz də əvvəl qeyd etmişdiniz. Yəni, mən özə startup olmuşam deyənə çox adam deyir ki, take big steps, yəni çox böyük addımlar atmaq lazımdır. Birdən-birə nə bilim, başqa ölkə qurmaq lazımdır. Amma mən şəxsi olaraq gərəkələrdən razıyam. Yəni ki, doğrudan da yəni, böyük addımlar etdikdə, baxın, bir məsələ də var. İnsanda bir o... İnsan məyus ola bilər. Aysam, ola bilməz. Yəni, kısa zamanda, yəni ki, yəni, bir ildən sonra ola bilirsin ki, mən həmişə bu misalı sevməni, göstərməni belə deyək, sevirəm. O, iki insan götürür, məsələn, fərz edək. İkisi diyetaya başlayırlar. Təsəllüqdür, kök insanlardır və ağlamağa qərar verirlər. İki insandan biri deyir ki, mən hər gün cəmi ilk bir ayda 15 dəqiqə qaçacaq. Yəni, sonra yavaş-yavaş artıracaq. O, bir səhv biraz daha ambisiyalı olur, deyir ki, mən bir saat qaçacaq. Amma gəlin bu iki insanı götürəm, misal bu iki insandan birincisi 15 dəqiqə gedən səhər durur, 15 dəqiqə yox, 18 dəqiqə qaçır. Bundan olacaq, motivasiya yaramayacaq. Mən dediyindən çoxunu eləmişdir. Amma ikinci insan 1 saat yox, 45 dəqiqə qaçsa, baxmayaraq ki, 18 dəqiqədən çox qaçır. Onun demotivasiya olacaq. Niyə çünki deyəcək, mən qoyduğum şey edə bilmək. Yəni, əslində, baxanda sən axı daha güclüsən belə. Amma görürsün, yəni, insanın beyni, insana necə o trik deyirlər də, o oyunu bilir. Ona görə çalışın, hədəflərinizi ilkin mərhələdə kiçik tutun. O kiçik mərhələlərlə, belə deyəsə, o hədəfləriniz bir də ayıracaqsınız ki, doğrudan da sizi böyük bir yer apar. Üçüncü toxunacağımız nöqtə Pareto qanunu, qanunudur və burada qeyd edilir ki, sizin görəcəyiniz 20% iş 80% nəticə verə bilər və tərsinə 80% gördüyünüz iş 20% nəticə verə bilər. Açıqlaması sənin işidir. Yəni, oradan Pareto qanunu çox artıq çeynənmiş belə deyərsən qanunlu biznes dünyasında. Bu da nəyə əsaslanır? Sən qeyd etdiyin kimi nəzirin, bəzi halları görürsən ki, biz bir işə o qədər konsentrasiyamızı veririk ki, o qədər belə deyək, sərmayəmiz həm maddə, həm mənəvi cəhətdən invest edirik ki, amma nəticədə aldığımız o nəticə ki var, çox kiçik görsənir. Yəni, realda da oradan belə. Belə deyək, 80% enerji sərf edirik, amma aldığımız nəticə 20%. Amma bəzən də çox işləmirik bir proyekt üzərində. 20% öz effortumuzu qoyuruq, cəhdlərimizi qoyuruq. Amma alınan nəticə 80% olur. Ona görə gəlir ki, bu da önəmli məsələdir ki, sən işə başlayanda həmçinin planlamanı çox dəqiq edəməlisən. Sən çalışmalısan ki, 20% iş görüb 80% nəticə qazanan işlərdən yapışsan. Çünki 80% iş görüb 20% olan işlər qazansa, o səni çox yoracaq. Bu həm də investisiya sahəsində. Bəli, investisiya sahəsindən bu, yəni çox işlər. Belə çıxı şans məsələsidir. Harada o şansdır. Mən üçün həmişə belə olub. Yəni şans dediyimiz, o şansın əslində açıqlaması biraz... O da qəribdir. Onun növbəsini çox deyilməli. Mən hətta sizə gülməli də olsa bir lətfə göstərə bilərəm. Demək, bunu böyük etmək üçün çox insanlar bilir artıq. Bir insan hər gün səhərlər yüzünün qabağında durur. Allaha yalvarır ki, mən lotariyada qalib gəlim, lotariyada qalib gəlim. Yəni, bir cində elə olur ki, Tanrı yuxarıdan cavab verir ki, mən çalışıram, sən qalib gələsin, amma sən də çalış bir bilet al. Yəni, şans məsələsi bağlanında ola bilər ki, bəli, yəni, ala bilərik və doğrudan da gətirə bilər. Amma 80% yəni, yüksək və davamlı əmək sahəsində uğur qazanılır. Bu hansısa yəni şirkətlərin önünə gətirə bilərik? Yəni bu günlər əslində qərbdə biz daha çox çünki böyük şirkətlər qərbdən gəlir və bugün top siyahıya da baxdığında misal Apple kimi, Microsoft kimi, Tesla kimi böyük şirkətlər güclü əmək sahəsində yəni o zirvələrə gələ bilirlər. Yəni şans məsələsi ilə mən sizə belə şəxsi fikrim ki, şans ilə irəli gedən kampaniyaların davamlılığı və dayanıqlılığı Mən sizə deyim ki, şans sahəsində irəli gedən şirkətlərin bugün davamlılığı və dayanıqlılığı o qədər də sabit deyil. Ola bilər, olmaya da bilər. Çünki düşünürəm, həmin şirkətlər ola bilsin ki, lazım olan yerdə, lazım olan vaxtı yaranır. Bəli, ola bilər. Əslində, o da bir yəni, yaxşı fikirləşən, yəni, yaxşı qurulan bir plan üzərində gedib deyənə belə olur. Əslində, nəzərdə, mən səninlə çox razıyam. Yəni, biz eyni nöqtədə yəni, birləşirik bu anlamda ki, yəni, doğru vaxtda doğru zamanlama məsələsi var, yəni, doğru işi görmək. Amma məsələ budur ki, yəni, çox şirkətlər bəzən özünü yeniləmir. Düzdür, yəni yeni zamanın tələblərinə uyğunlar yenilənməyəndə artıq sənin əvvəllər necə böyük şirkət olduğun insanların marağında deyil. Yəni Apple bazara girdi məsələn, qısa zamanda nəinki texnologiya sahəsində olan şirkətləri, həmçinin heç vaxt insanlar inanmırdı ki, hər hansısa bir vaxtda elə bir şirkət ola bilər ki, hətta neft şirkətlərini geridə qoyar. Amma Apple elədir bunu.
Yəni, bu günləri Apple-ın mayar dəyəri, yəni 800 milyard artıq şirkət var, 1 trilyon yaxınlaşır. Bu hətta yəni, mən öz sahəmdən deyim, də brendlərinə də aiddir. Bir ara, belə deyim, milleniyallar ki gəldi, artıq dünya brendə ciddiyim, o market kütləsinə, bazar kütləsinə ki, daxil oldular. Artıq bir çox köklü brendlər belə öz siyasətlərini və DNK-sını dəyişməli oldular. Çünki onlar başa düşdülər ki, artıq cavan insanlar tamam başqa geyimlər istəyirlər. Daha rahat, daha... Ona görə dəyişməli oldular. Daha bir məsələn nümunə göstərə bilərik. Şey, Elon Musk-ı yəqin ki, çox insanlar tanıyır. Məsələn, elektrik maşınları artıq istehsal edirlər. Baxmayaraq ki, BMW, Mercedes kimi şirkətlər çox böyük nüfuzlu şirkətlər. Onlar artıq narahat olurlar. Və onlar da alternativ olaraq artıq elektrik maşınları istehsal edirlər. Çünki doğrudan insanların bir nömrəli seçim olacaq yaxın gələcəkdə. Ona görə yəni, şirkət özünü yenilə bilər. Dördüncü, bəlim, Gary Keller'ın verdiyi ideya odur ki, eyni zamanda bir neçə işlə məşğul olmaq qeyri-effektivdir və produktivliyi 30% azaldır. Əslində, bu sözü mən çox işitmişəm internship vaxtı, yəni təcrübə keçdiyim vaxtları. Düzdür, mən bir ara eləyirdim, amma yəni deməzdim ki, tam razıyam, ola da bilər, olmaya da bilər, düşünürəm, yenə insandan asılıdır, amma... Bəli, məncə də insanların asılıdır. Gəlin, baxaq, məsələn, mən sizə nüfuzlu səhmdarlardan birinin adını çəkim, Warren Buffett. Yəni, çox böyük bir insandır, çox böyük bir şirkətləri var. Biz onu Walmart-dan tanıyalım. Walmart-dan tanıyalım. Bunun ingiliscə bir sözü var ki, deyil, yəni, eyni zamanda bütün yumurtalarını eyni səbətə qoymaq. Yəni, çalış ki, o diversification dediyimiz ingiliscədə, yəni müxtəliflik yəni, yarada biləsən, şaxələndirəsən, yəni gəlir mənbələrini şaxələndirəsən, bir yerdən olmasın gəlir mənbə. Məsələn, yəni bu deməkdir ki, görsən, o Gary Keller-dən bu nöqtədə razı deyil. Amma Gary Keller-ə görə yox. Yəni, insan eyni zamanda yaxın 20 il ərzində yalnız bir sahədə oxşar sahələrlə məşğul olmalıdır və Gary Keller-ə görə bu anlamda 95% sənin şanslı və uğurlu olma ehtimalın var. Yəni, əgər sən 20 il doğrudan da bir sahə üzərində işləyərsənsə, sənin 95% uğurlu olma ehtimalın var. Çox insanlar düzdür, yəni bunu anlayırıq biz, çünki biz özümüz də bir gəncəyik, məsələn, hətta 25, 28, 30 yaşlarında milyoner olmaq istəyirlər. Amma doğrudan Amerika milyonerlərinə baxdığında biz düzdür, istisnalar, məsələn, Zuckerberg kimi. Əsasən, böyük şirkətlər doğrudan da onlar 15-20 ilini alır ki, o həmin o CEO-lar gənc yaşlarının başlatılığı işi tamamlasın. Hə, amma yəni onu da demək lazımdır ki, gənclər çox vaxtı bilmirlər nə işlə məşğulsunlar, ona görə onlar bir neçə işlə eyni zamanda məşğul olar ki, özlərini tapsınlar. Mən bu anlamda yəni, çox yaxşı nöqtələrə toxundunuz. Yəni, bu kitabın ona görə üstünlüyü ola bilər ki, yəni gənclər düzdürsün. Yəni, bir sahəyə gedir, bir il məşğul olur sonra. Çünki hə, özüm də elə olmuşam. Yəni, mən həmişə universitet vaxtı tək dərslərə fokuslanmaq mənim deyildi. Çünki özünü inkişaf elətdirmək istəyirdim və tapmaq istəyirdim ki, mənim yəni, ola biləcəyim zəni hansıdır. Ona görə fərqli internşiplər keçmişəm, fərqli sahələrdə. Və axırda seçmişəm ki, okey, bu mənə uyğundur, mən bu üzrə gedəcəm. Yəni, heç olmasa yəni, seçim anına qədər aha, bəli, seçim anına qədər, yəni nə seçmək olar? Sonra artıq fokuslanmaq. Sonra artıq fokuslanmaq. Aha, yəni, yenə də gəlir yaş həddinə. Yaş həddinə gəlir. Yəni, elə işlər var ki, doğrudan da düzdə istisnalar yenə xaric, elə işlər var ki, amma yəni, çox hallarda 25-28 yaşında gördüyün işləri sən artıq 40 yaşında görə bilirsin. Əlbəttə, əlbəttə. Dürüst və doğru analiz etməyə bacarmalısınız. Daha bir hissədə Gary qeyd edir ki, müəyyən bir disiplində saxlamaq lazımdır insan özünü və bir vərdişi əldə edənə qədər. Edənə qədər, bəli, disiplin mövzusu. Yəni, nəzər, Gary Keller-ın disiplin anlayışı çox maraqlıdır. Yəni, mən onu oxuyarsam əldə elədiyim, yeni bir, belə deyək, bilik həm də bu oldu. Məsələn, mən səndən sual soruşsam ki, mən məsələn, bu kitabı oxuyana qədər disiplin barədə fikrim fərqlidir, kitabdan sonra dəyişdi. Məsələn, qısa bir sual versək həm izləyənlərə, həm sənə. Disiplin nədir? Məsələn, sənə görə disiplin nədir? Mən düşünürəm, disiplin sadəcə müəyyən bir işi təkrarlamazdır, bəlkə. Müəyyən nizam intizamda yəni belə deyək disiplin insan özünü məcbur etməməlidir yəni əsas budur mənə görə də disiplin sadəcə istədiyin bir şey əgər əldə etmək istəyirsənsə müəyyən bir vaxt ərzində sən onu sadəcə təkrarlamalısan müəyyən vaxt ərzində və mənə görə disiplin budur bəli yəni bir fərq var yəni normalda biz disiplin deyəndə bəzi insanlar anlayır ki disiplin həmişə olmalıdır
Yəni sən həmişə tutaq ki, bir insan əgər 6-da durursa hər gün özünə disiplin qoyubsa bunu həmişə özünü məcbur eləməli 6-da durmağa, yəni məcbur etməlidir. Məcbur etməsə olmaz. Amma qarikələrə görə əslində insan beyninin proqramlanma dövrü var. Və bu əsasən 66 gün davam edir. Bir ki, sən 66 gün bir iş barədə doğrudan da disiplinli şəkildə onu icra edərsənsə, ondan sonra avtopilot rejiminə keçir. Sən istəsən belə, istəməsən belə, şüursuz demək də bu da şüuraltı şəkildə. Yəni, səni məcbur edir ki, artıq sən o işləyəsən. Biz şüuraltı şüur haqqında da danışacaq, baxa bilərsiniz, linkin aşağıda qeyd edəyərik. Amma bəzi insanlar insana dəyişir, yəni bunu İngiltərədə University of College London səhvləndirəmsə, orada sübut eləmişlər ki, bəzi insan bunu 20 günə də eləyə bilər, 30 günə də eləyə bilər, 200 günə edə bilər. Yəni insandan insana asılıdır. Bizim dediyimiz sahə var ki, sən də qeyd elədiyin kimi qısa videolarda biz NLP, yəni bilirlər izləyəcək, yeni linguistik proqramı qədər bu rəqəm 21 gündür. Amma yəni mən maksimum dedim, qarikəl edəsəsə məsələn 66 gündür. Təxmini 2 ay. Təxmini 2 ay bəli. 2 ay sən əgər özünü bir şeyə, belə deyək, yəni kör təbii şəkildə 66 gün özünü bir şeyə məcbur elə, 66 gündən sonra onu istəməsən belə eləyəcəksin. Bir dənəyim. Məsələn, dil öyrənməkdə tətbiq etmək olar. İradə gücü tükənəndir, qeyd edir və iradə gücünü bir əzələyə bərabərləşdirir. Gəlin kələri kitabda. Qarikələr, yəni yenə də burada bayaqçı disiplin kimi, qarikələr elə bilin ki, bizim indiyə kimi inandığımız bəzi konseptlər ki var, onları arxası üstə çevirir. Darmadağın eləyir. Və öz fikrin irəlisidir. Yəni, iradə də onlardan biridir. Biz iradə dedikdə nə başa düşürük? İradə insanın güclü olmasıdır, istəmədiyi bir işi özünü məcbur edib etməsidir və s. Və biz həmcə deyirik, iradə tükənməzdir, insan iradəsi böyükdür və falan falan. Amma qarikələr görə elə deyil. Yəni, insan məsələn, səhər durur, gün ərzində işlər görür, axşama doğru neyir, yorulur, yatmaq istəyir. İradə də eyni belə bir şey. Deyirik ki, yəni, iradəni ona görə doğru şəkildə istifadə edə. Yenə dediyim kimi, sənin 28 yaşında olan iradən 40 yaşında olmaya bilər. Düzdürmü? Ona görə 28 yaşında düzgü seçimlər edərkən, yəni iradəni 12 il ərzində istifadə edəcəksən, o iradənin artıq yavaş-yavaş sönmə potensialını da görə bilərsin. Ona görə o bayardı dinlə, məsələn, doğru zamanda doğru hərəkət etmək. Düzdür, mən tam bu fikirlə bəlkə də razılaşmaram. Çünki yenə də gəlir insanın özünə, amma o düzgündür ki, yəni lazım olan hissələrdə istifadə etmək lazımdır. Yəni bir enerji kimi. Enerji kimi, yəni yanılır, sonur, güclü olmaqlar olur, zəhvli olmaqlar olur. Bir batarya kimi bir haqq etdiniz, onun kimidir. Mənə də gəlir sadəcə insan istədiyi işi görmək istəyirsə, ona qarşı istifadə eləməlidir, yəni onun üçün istifadə eləməlidir. Özünü nəyəsə məcbur etmək üçün yox, yəni. Doğru, onu deyəcəkdim. Mən yəni, özün istədiyi bir iş olsa, onda insana daha çox motivasiya gəlir. Sevdiyi işə görə bu öz iradə gücünü istifadə edir. Doğru, doğru. Yəni, biz həmişə bunu eşidirik zətdir ki, sevdiyi işlə məşq olur. Qarikələr deyir ki, düzdür, sevdiyin, hər gün insanın sevdiyi iş var təbii ki. Hobbi kimi yanaşdığımız işlər var bəzən. Amma bəzi hallarda qarikələ edir ki, bir işlə ola bilsin ki, sən sevmirsən, amma müəyyən bir müddətdən məşğul olundan sonra sevməyə başlayırsan. Niyə? Çünki sən onda artıq peşəkarlaşırsan və sənə ləzzət edirsən. Və artıq vərdişə keçirəm. Vərdişə çevirəm. Aha, bir axı kərə fərdəsən. Bax, sənə belə deyək, bu gəl bilim cəmiyyətimizə baxar. Yəni, söhbət Azərbaycan cəmiyyətindən getmir, yəni dünya cəmiyyətindən getmir. İnsanların məsələn intervyular da çox oldu bu anlamda, məsələn yaxınlaşırlar ki, siz o dream job deyirlər, yəni arzuladığınız işlə işləyirsinizmi? 90% hallarda insanlar əslində istəmədiyi işlərdə işləyirlər. Amma işləyirlər, ekonomiya artır, dünya iqtisadiyyatı irəli gedir, texnologiya inkişaf edir. Niyyətincə artıq avtopilot rejimdə işləyirəm. Bəlkə istədiləri işlə məşq olsaydılar, dünya ilə bugün olmadı. Ola bilər, yəni dünyanın digər tərəfi də var təbii ki, istəmədiyimiz müharibələr falan filan. Yəni, ona görə, yəni, bilmiyorum, təbii ki, hamı sevdiyi işlə məşq olsa, məncə dünya daha biraz fərqli olardı. Utopik. Düzdür, doğru. Düzdür, doğru sözü kəsərsən. Bu da gözlemek istəyəcək. Çox xarif edirəm, çox xarif edirəm. Doğru, bəxt stajdan edirəm. 27-ci sədə Gary Keller deyib ki, iş və şəxsi həyat
balanslaşdırma deyə bir anlayış yoxdur. Mən əvvəlcədən deyirəm ki, bu sözlə razılaşmıram. Razı deyilsən. Razı deyiləm məncə. Amma keçən dəfə biz buna diskussiya elədik sizinlə. Dediniz ki, bəs cəmiyyətdən asılıdır. Onu da ətraflı özünüz deyəcəksiniz. Amma mənə görə, yəni insan özünə yenə də gəlir, insan özünə çox şey asılıdır. Yəni, Yəni təbii ki, cəmiyyətin təsiri danılmazdır. Yəni bunu heç kim inkar edə bilməz. Azərbaycan cəmiyyəti İtaliya cəmiyyəti kimi deyil ki, baxmayaraq ki, bizim xarici görünüşümüzdə çox bənzərliklər var, amma cəmiyyət olaraq fərqli. Ona görə də qərarkələrin dediyi kimi work-life balance, yəni bir insan əgər özünü karyerasına verirsə ilkin vaxtlarda, məsələn, 20 yaşlarında, o işində nə qədər uğurlu ola bilirsə, eyni uğuru şəxsi həyatına təşabiyə bilərmi? Gəlidir, yox. Niyə? Çünki əgər sən işini özünü verirsən, aktiv 24 saatın, 18 saatını, belə deyək ki, 12-sini, 13-ünü işinə sərf edirsən, qalan 3-4 saat ərsində sən eyni uğuru təşabiyə bilər bilmərsən şəxsi həyatda. Ona görə, ona görə sən seçim etmərsən. İlk öncə şəxsi həyat, yoxsa kariyera. Çox insanlar deyir ki, yox, balans yaratmaq olar. Mən razıyam bununla. Şey, yəni, doğrudan da balans yaratmaq çox çətindir. Yəni. Çünki fiziki olaraq çatdıra bilirik buna. Ya da ki, məsələn, biz ayıra bilərik 6 saat, 6 saat. O zaman kariyeramıza çox irəli getməyə bilərik. Bu da artıq yəni, insanların seçiminə qalıb. Yəni. Heç kim deyə bilməz ki, konkret olaraq bu düzdür, bu səhvdir. Kiminləsə görə o daha üstün ola bilər, kiminləsə görə bu daha üstün ola bilər. Kimləsə isə balanslaşdırma ola bilər. Hələ də balanslaşdırma ola bilər. Məncə sadəcə əgər qarşı tərəf, yəni şəxsi həyat bizə görə münasibətlərdən danışırıqsa, yəni bu dost ola bilər, ailə ola bilər. Yəni, hər halda mən düşünürəm ki, əgər qarşı tərəf sizi anlayışla qarşılayırsa və bunu normal qarşılayırsa, balanslaşdırmaq olar haradasa. Var. Amma bu anlayışla qarşılığı yəni yoxdursa bu anlayışla, onda... Yəni, dediyimiz kimi, Gary Keller da yəni insanlardan biridir, bəlkə də o həyatında. Təbii ki, yəni, hər bir insan kitab yazında öz şəxsi təcrübələrini olaraq yazır. Həm də cəmiyyət baxımından siz vəyatda etdiyiniz kimi, yəni onu Azərbaycana... Bəli, onu tətbiq etmək necə olar, necə effekt verər, illərlə belə yaşamışıq indi. Yəni, burada çox məsələlər var, yəni. Bayağı da qeyd etdiyimiz o domino effekti kimi çox ehtiyat olmaq. Amma hər tam kariyeraya da özünü vermək, siz necə, məsələn, bir çox tanışlarım var ki, hansı ki, böyük şirkətlərdə işləyirlər, mənim yaşıqlarımdırlar və səhər saat 8-dən, gecə saat 11-ə kimi bu insanlar işlədilər. Workaholic. Mən eləyə bilmərəm. Yox, workaholic söhbəti də deyil. Yəni, sırf o işə görə qalırlar, amma yəni deyim ki, böyük fanatlardırlar. Bəlkə də bəziləri xoşlayırlar o işi, sevirlər ona görə, amma mənə görə səhər saat 8-dən, gecə saat 11-ə qədər. Yəni, şəxsi həyatın sıfır olur da onda. Yəni, var əslində, məsələn, qərbdə bayaq qeyd etdiyimiz Tesla maşınları var idi, onun yaradıcı olunması. Yəni, bu insan belədir yəni. Adam deyir ki, mənim cəmi yatdığım 3-4 saatdır, qalan 20 saatımı işimə verirəm. Eyni zamanda SpaceX və Tesla kimi iki böyük şirkətlər. Onda həyat səviyyəsi də başqa cürdür, o da var. Yəni, adamın amma şəxsi həyatı elə dediyimiz, belə etdiyimiz kimi çox da müsbət deyil. Yəni, yox, mən bilirəm, şəxsi həyatı qoyuram bir qurağa, yəni həyat səviyyəsindən əgər baxsam. Hə, həyat səviyyəsi təbii olaraq, yəni fərqlidir, təbii ki. Yəni, Azərbaycanda biraz, yəni, mən sizə deyim, qərbdə individualizm dediyimiz, yəni fərdiyyətçilik daha çoxdur, deyək ki, bizim cəmiyyətdə. Bizim cəmiyyətdə sən yalnız sən deyilsən, yəni çoxlu baskılar da var, məsələn, evdən, ailədən, bu mənada öz şəxsi qərarlarımızı verərkən bəzən onlarda nəzər alma olur. Amma gərdə bu biraz fərqlidir. Özünüzü nəzər alın. Mən də əsas belədir, mən özüm özümə görə cavab deyəm. Kitabda olan əsas isə fokus sual gedir adı, yəni focus and question. Hansı ki, yazıcı deyir ki, yəni bir yəni, gördüyün iş olmalıdır ki, sən onun üzərindən özü sual verəsən ki, mən hansı bir işi görə bilərəm ki, istədiyim, yəni, həyatı yaşayayım, yəni, sanki belə bir şey edir. Yəni, yazıcı burada bayaq biz danışdıq bir neçə işi eyni zamanda görmək, effektivdirmi? Yazıcıya görə yox. Bu, həmin sualın, belə deyək, davamıdır. Yəni, Keller deyir ki, sənin bir neçə sualların olmalıdır, o sualları hər gün özünə təkrarlamalısan, bu sual nədən ibarətdir? Mən növbəti 10 ildə uğurlu olmaq üçün bugün nə etməliyim? Çox maraqlıdır. Yəni, növbəti 10 ildə uğurlu olmaq üçün
Yəni biz o sual versə deyərlər, bizimkilər cavab verər, yəni deyərlər ki, əşi 10 il keçər baxarıq da. Deyir 10 ildən sonra özünü harda görsən deyir, biz qıda. Bəli, yəni tamam, literal olaraq yəni mənaya baxır. Amma Kelly deyir ki, bu sual çox önəmlidir. O, amma bunu biz hissələrə bölməliyik. Yəni, ikinci sual bu olmalıdır. 10 ildən sonra özünü görmək üçün mən bugün yox, bu ay nə edəcəm? Və yaxud da bu həftə nə edəcəm? Bu il nə edəcəm? Görürsün, yəni bu hissələrə böldükdə artıq bizim belə deyək, növbəti 10 il üçün kiçik hissələrə bölünmüş konkret olaraq planımız olur. Yəni böyük miqyasda belə deyim, planlar üçün kiçik adımlardan başlayır. Ona görə də mən bugün bir işi görəndə avtomatik olaraq mənim beynimdə 10 ildən sonra qazanacağım nailiyyət canlanır. Və mən o işi görürəm bugün, o hədəf hesablanıb həftəyə, həftə məni aya aparır, ay ilə aparır, ildə 10 illiyə aparır. Burada məncə vizualizasiya da çox, çox önəmlidir. Önəmlidir. Mən isə hətta yəni, qısa videolarımızdan birini buna sərf edəcək vizualizasiya. Yəni, çünki hətta mən adi incəsənətə də götürsək, hiss edirəm, yəni, gələn olan insanları görəm, bəzi gənclərdə çətinliyi var vizualizasiya eləməkdə. Və bu tək şey incəsənətə yox. Bir dənə söz var, life imitates art, yəni incəsənət yox, şəxsi həyatda da var bu kariyerə baxımında da insanlar vizualizasiya edə bilirlər. Məsələn, onlardan intervyudan soruşanda ki, 5 il sonra özünü harada görürsən, qalırlar belə ki, mən o suala nə cavab verim? Çünki heç var o sualı özlərinə soruşmuyurlardan da kənar, sən dedin ki, Nəzrin, hər bir insanın zaten xəyalları olur, yəni həmişə biz gözümüzü imanda, xoş hisslər keçirəndə özümüzü gələcəkdə görməyə bacarırıq. Amma Gary Keller'ın dediyi biraz fərqlidir, burada artıq konkretlik var. Yəni, konkret insanın bilməlidir ki, nə istəyir? Bəli, hər gün özünə onu təkrarlamalıdır. Hər gün bilməlidir ki, 10 ildən sonra mən... Ola bilsin sən 10 ildən sonra indi qoyduğun məqsədlərdə olmayacaqsan. Yəni, bu normaldir. Yəni, fərqli yolda da ola bilərsən. O, önəmli deyil. Önəmli olur ki, planlı şəkildə işləmək. Ola bilər ki, məsələn, 1 ildən sonra sənə çox böyük bir təklif gələ bilər. Sən 10 ildə qazandığından 10 dəfə çox qazana bilərsən. Həm maddi, həm mənəvi fərq edir. Amma önəmli olur ki, plan üzrə gedirsən, yoxsa yox. Sonuncu qeyd edəcəyimiz hissə The Rule of Peace, yəni 3P əslində bu Purpose, Priority, Productivity gedir. Purpose yəni məqsəd, Priority, prioritetlər, Productivity də məhsuldarlıq. Bunu yəni hamısı bir-biri ilə bağlıdır. Bəli, bağlıdır. Keller deyir ki, ilk öncə bir uğura çatmaq üçün sənə edəcəyin ilk iş məqsədlər qoymaqdır. Əslində, bu, ümumi bir cümlədir. Bunu zaten bilir, yəni, məqsədsiz insan. Deyir, əgər sənin məqsədin yoxdursa, hara gedəcək, necə gedəcək, o qədər önəmlidir. Hara getdiyini bilmirsənsə, necə gedəcək, önəmlidir. Ona görə məqsəd olmalıdır, bu birinci yerdə durur. İkincisi isə, Keller maraqlı bir şey deyir ki, məqsəddən doğan prioritetlər olmalıdır. Məsələn, əgər bugünləri mənim məqsədim biznes aləmində top 10 şirkətdən biri olmalıdırsa, prioritetlər nə olacaq? O 10 şirkəti incələmək. O 10 şirkət, ha, özümdən balaca olan, bax, mən əkəm yəni, əsas görəcək işlər nə olacaq? Nə olacaq, yəni, prioritetlər. Və bu prioritetlər də sənin məhsuldarlıq səviyyəni bəlirləyəcək. Necə, məsələn, əgər mən növbəti 10 ildə Apple olmaq istəyirəm, yoxsa mən növbəti 10 ildə tutaq ki, hansısa ortalama bir şirkətdən biri olmaq istəyirəm. Əgər Apple olmaq istəyirəm, siz çox işləməliyim. Yox, əgər ortalama olmaq istəyirəm, okey, bu qədər işləsəm, bəs eləyirəm. Gördünüzmü, yəni prioritetlər də nəyi mənləşdirir? Məhsuldarlıq. Ona görə biz həmişə məqsədlərimizi qoyarkən düşünməliyik ki, bu məqsədə çatmaq üçün mənim prioritetlərim və prioritetlərdən doğan məhsuldarlığım nə səviyyədə olmalıdır. Yəni, görəcəyin işlərin nəticə olacaqsan, nə görəcəksən, o da qabağına çıxacaq, nə qədər işləyirsən, o qədər yaxşı olacaq. Doğrudur. Okey, belə bu qədər müzakirə etdik və əgər bu kitabı əldə etmək istəsəniz, siz internet online shop vasitələrindən də edə bilərsiniz. Amazonda və eBay-də səhifələrimsə bu kitablar satılır. The One Thing, Gary Keller və Jay Papasan. Orxan, məsələ əlavə eləmək istəyirsən? Sən də qeyd elədiyin kimi, Nəzrin, kitab düzdür, çox böyükdür, mən deyək. Orada məlumatlar sizlə çox oldu. Təbii ki, biz bunu 20-25 dəqiqə sığışdıra bilməliyik. Sizin orada 30-da yaxın səhv etmirəmsə, hissə var idi. Məsləhət görərdim də oradan da bu kitabı oxumağa. Xüsusilə, yalnız özünü bir sahədə görüb və o istiqamətdə inkişaf etmək istəyən insanlar üçün. Bəlkə də artıq oxuyanlar var, öz fikirlərini qeyd edə bilərlər. Komment bölməsində bizə xoşladığı hissəni qeyd edə bilərlər. Amma əldə etmək istəyənlər də onlayn dediyim kimi saytlardan sifariş edə bilərlər. Belə, növbəti kitab xülasələrimizdə görüşərik. Hələlik. Sağ olun.